Xoş gördük sizi əziz Kanunluş izleyicileri. Kanunluş efirinin hansı söz programının akşam bırakılışı ile karşınızdayız. İzleyiciler, bugün ölkə problemlerinden danışacağız. Bəzən bizi qınırlar ki, niyə məhz problemlerden danışırsınız? Bizim de misiyamız budur. Uğurlar olanda uğurlardan danışırıq, problemler olanda problemlerden danışırıq ki, şübhəsiz onların həlli yollarına da çalışsınlar, həlli yollarına yardımcı olaq. 44 günlük savaşda yalnız uğurlarımızdan danışdıq. Necə ki, dövlət, millət, ordu birliyinin şahidiydik. Təəssüf ki, o tendensiyanı bugünümüzə daşıya bilmədik. Elə bu problemlərimizdən danışacağıq, Qarabağ qayıdışdan danışacağıq, bugün üzləşdiyimiz faciələrdən danışacağıq, bugün milli dəyərlərimizə növbəti hücumlardan danışacağıq. Çox dəyərli qonağımız var, tanınmış ictimai xadim, yazar, Mehriban Vəzir, hal-hazırda bizim canlı bağlantımızdadır. Bugün Mehriban xanımı eşidəcəyik. Hər vaxtınız xeyir olsun, Mehriban xanım. Hər vaxtınız xeyir. Çox təşəkkürlər verilişimizə gəldiyiniz üçün sizi proqramımızda görməkdən çox şadıq. Birbaşa suallara keçəcəyik. Bugün sizdən cəmiyyətimizin problemlərinin həllində bir ziyalı mövqeyi gözləyirik. Yazılarınızda olduğu kimi efirimizdə də o mövqeyin səsləndirilməsini istəyirik. Mehriban xanım, son yazılarınızdan birində maraqlı bir fraza var. Əslində, sırağa gün yazmış sonu. Çox uzun yazıdır. Yazının detallarına toxunmuram. Yəqin ki, özünüz toxunacaqsınız. Amma zamanın uzatdığı ilə savaşa bilməzsiniz, boyunuzu aşar. Zaman yalancı təbliğatlarla kübarca, təmkinlə və təbəssümlə çöpə atır. Bugün cəmiyyətimizdə yalancı təbliğatlar, bugün cəmiyyətimizdə dəyərlərə qarşı hücum, bugün cəmiyyətimizdə açıq deyə cümhuriyyət dəyərlərimizə, 92-93-cü ildə milli dövlətçiliyin yenidən qurulmasına qarşı olan hücumlarla üzrəyik. Niyə sistem edirsiniz, niyə narahatsınız? Təbii ki, onların cavabını mən də bilirəm. Amma mən istəyərdim izləyicilərlə bölüşəsiniz. Çünki siyasi partiya təmsilçilərinin, siyasi ekspertlərin, siyasi mənsubiyyəti olan şəxslərin deməsi ilə bir də sizin, bir ziyalının, bir qələmi ilə cəmiyyətə aydınlatma gətirən bir insanın bu məsələlərlə bağlı fəryadı, fikri təbii ki, cəmiyyət üçün maraqlıdır. Ona görə bugün sizi eşitmək istəyirik. İzləyicilərimizdən də çox xahiş edirəm Kanal 3 efirində verilişimizi bəyənsinlər, imkan olan paylaşsın. Bugün Mehriban xanımdan çox anlamlı fikirləri sizə təqdim edəcək. Buyurun, Mehriban xanım, efir sizindir. Demek biz böyle başa düştüm ki təbliğat, yani zaman ve təbliğat bu mövzuda söhbət eləyəcəyik. İlk növbədə söhbətimizə başlayaq ve ilk növbədə təbii ki mən Kanal 13-ə sizin simanızla təşəkkür edirəm dəvətə görə və çox ciddi, çox aktual bir mövzu seçmişsiniz və sizin benim yazımdan olan o gətirdiyiniz cümlə sizin dilinizdən eşitdikcə yadıma bir hadisə düşdü. İllər öncə, çox illər öncə mən Misirə səfər eləmişdim. Orada piramidaların işıqlarla, piramidaların tamaşasına, teatrına baxmışdım. Orada ana xətt bu idi. Hər şey zamandan qorxur. Zaman piramidalardan qorxur. Bu fikrin, bu cümlənin mahiyyəti nədən ibarətdir? Yəni, hər şey zamandan qorxur. Zaman gəlir hakimiyyətləri məhv eləyir. Zaman şəhərləri dağıdır, yox eləyir. Zaman nəsilləri yox eləyir. Zaman millətləri yox eləyir. Zaman dövlətləri yox eləyir. Yəni, hər şey zamandan qorxur. Zaman insan ömrünü bitirir. Zaman gənclikləri qocalığa çevirir. Yəni, hər şey zamandan qorxur, amma zaman piramidalardan qorxur. Bu o deməkdir ki, piramidalar görün 5000 il tarixi var. Elə bildiyimiz tarix bu qədərdir. Yəni, bu 5000 ildə zaman piramidaların qarşısından geri çəkilir. Bu çox maraqlı, bu Misirlilərin çox sevdiyi bir zərb məsəldir. Və bütün dünyaya da yayılıb, hər şey zamandan qorxur, zaman isə piramidalardan qorxur. Mən bunu bugün belə deyərdim. Hər şey zamandan qorxur, zaman isə gerçəklərdən qorxur. Zaman gerçəkləri qarşısında hər zaman geri çəkilir.
piramidalarda, ehramlar da bir gerçekti. Eğer bu cür biraz buna böyle işin menevi tarafından yanarsak, piramidalar, ehramlar gerçekliklerdi ve menevi ehramlar var. Tekçe o menevi piramidalar var. Zaman her zaman onların karşısından geri çekilir. Biz öz yaşımızda, öz dövrümüzde neler gördük? Tesevvür edeyim ki, ben çok genç yaşlarından Aztv'de, o vaxt telestudiya deyilirdi, o idarede işlemişim, o komitede işlemişim. Təbliğat işinin içinde olmuşam, jurnalistika fakültesini bitirmişim, yazı pozuyla məşğul olmuşam, gazetlere yazmışam, bədii yazılar yazmışam vs. Təbliğat, yazı, pozu. Ve bir dövr yaşamışam gençliğimde. O vaxt təsəvvür edeyim ki, Aztv'nin 5 cümləsindən biri belə idi. Brejnev'in atalıq qayğısıydı. Təsəvvür edirsiniz, Rüfət Bey? Brejnev'in atalıq qayğısı. Bunu her cümlə başı, her cümlə, bütün deməli çıxışçıların ona qabaqçadan göstəriş verilirdi. Kolxozçusu, alimi, yazıçısı, her şey hamısıdır. Hamı belə danışırdı, belə başlayırdı. Bütün elmi işler ancaq bir bənd olmalıydı, qrafa olmalıydı. Orada Brejnevin Sovet hükümetinin qayğısından və diqqətindən, atalıq qayğısından bəhs edilməliydi. Yəni olmasa olmazdı. O Sovet hükümetinin ki, o Sovet hükümeti dövlətimizin qatiliydi, cümhuriyyətimizin qatiliydi, millətimizin qatiliydi. 37-ci ilin bugün Müşfiqin, bugünlərdə Müşfiqin anım günüdür. Bəli, büyük Müşfiq kimi, Hüseyin Cavid kimi, Yusif Vəzir kimi və adlarını çəkib bitirə bilməyəcəyimiz nəhənglərimizin qatiliydi. 28 min rəsmi şəkildə Azərbaycan insanının qatiliydi və Ziya Bunyadov rəhmətliyin dediyini isə bu 28 min rəqəmi yalandı. Onun araşdırma, o böyük alimin araşdırmalarına görə, onun da ruhu şad olsun, xatirəsi əzizdir bizim üçün, bu ölümlərin sayı 60-70 min həddində idi. Və belə 60-70 min insanımızı məhv edən, nə qədər ömürləri, taleləri qara xətlə yazan, qara yazı yazan bir rejim haqqında bütün elmi dərəcələr, bütün təbliğat, Aztv-si, qazeti, planı məth eləməliydi Sovet rejimini. Yəni, sözümün canı odur ki, həmin proses zamanın qarşısında geri çəkildi. Bugün, məsələn, illər sonra təsəvvürünüzə gətirin ki, bu dövr mənim 80-ci illər idi. Və 10 ildən, həmin 10 il, və mən düşünürdüm, ilahi, elə bir gün olacaqmı ki, mən bu Brejnev sözünü eşitmiyim? O günü arzuluyordum. İllər keçdi, 90-cı illər gəldi və bir gün mən, heç onu da bilmirəm, Elmlər metrosunun qarşısında qızımla gedirdim. Onun da bir 10-12 yaşı var idi. Dedi ki, mən bir şey danışdım, dedim ki, o vaxt Brejnevin dövründə qızım qayıtdı 12 yaşında uşaq, Brejnev kimdir? Mən danışdım metronun qarşısında, təsəvvür edin, ağlamaq tutdu məni, ilahi, bu gənclik Brejnevi tanımır, nə mutlu bizə, nə mutlu bu isimi bilmir, bu yeni yetmələr, təsəvvür edin, o isim ki, bizim həyatımızı yedi, ömrümüzü yedi. İndi bu isim yoxdur, bunlar bilmirlər. Düzdür, bu dövründə biz yeni başqa yiyənlər var. Amma hər halda zaman görürsünüz, o təbliğatı heç elədi, yox elədi. Nə qədər işlər, nə qədər əziyyətlər, nə qədər elmi işlər, planlar hamısı ondan keçdi, getdi. Yəni sözümün canı odur ki, təbliğatlar, yalancı təbliğatlar, saxta təbliğatlar zamandan qorxur, zaman onları yeyir. Amma bir də var Rəsulzadə, bir də var Müşfiq, bir də var Cavid, yəni Yusif Vəzir. Zaman onlara toxuna bilməz, zaman onlardan qorxur, zaman bu gerçəklərin qarşısında, zaman cümhuriyyətin qarşısında geri çəkildi, zaman Rəsulzadənin qarşısında, Topçubaşovun qarşısında, Elçi bəyin qarşısında, yəni gerçəklərdən, zaman gerçəklərdən qorxur, bu fikirdəyəm mən.
Çok teşekkür ederim. Mehriban Hanım, tabii ki çok önemli bir mövzudur ve aslında bu mövzuda danışmak benim için de çok mesuliyetlidir. Ama bir de bizim son 30 ilde karşılaştığımız reallıklar var. Tabii ki 93. ilden biz Qarabağ'a həsrət qaldıq. Açıq danışaq, 92. ildən Şuşaya, Laçına, sonra 93. ildə Kəlbəcər dərdimiz başladı. Sonra siyasi proseslər, bax, sırağa gün 4 iyunda biz o qiyamı qeyd etdik. O qiyamın özündə də bizim zamana, reallığa, gerçəkliyə bir üsyan var idi. Dəyərlərimizə üsyan var idi. Əslində, üsyan da deyildi, bir böyük cinayət idi. Biz bütün bunlarla qarşılaşa-qarşılaşa böyüdük və bugün bizim yaşımızda olanlar deyirlər, bizim gəncliyimiz yanıb. O zamanın enişində, yoxuşunda bizim gəncliyimiz yanıb. Və bunların bizim gəncliyimizin üzləşdiyi ən böyük faciələrdən biri də məhz Qarabağ dərdimiz idi, Qarabağ həsrətimiz idi. Mən istəyirəm, söhbətimiz elə Qarabağla bağlı danışaq. Çünki ötən 30 ildə düşüncələrdə Şuşanı yaşadan, Qarabağı yaşadan öz qələmi ilə bir də Mehriban Vəzir imzası olub. Mən bunun şahidi olmuşam. 44 günlük savaşda biz öz torpaqlarımızın müəyyən hissəsini geri qaytara bildik. Çox hissəsini geri qaytara bildik. Amma bugün də problemlərimiz bitmir, faciələrimiz bitmir. Elə sırağa gün o jurnalistlərimizin minaya düşüb həyatlarını itirməsi, şəhid olmaları da bu faciələrimizdən biridir. Ruhları şad olsun. İstərdim ki, Qarabağa qayıdışdan danışaq. Qarabağı da biz torpaqlarımızın 3-dən 2 hissəsini demək olar azad etdik. Təəssüflər olsun ki, Xankəndi, Xocalı, Xocabənd və Ağdərə yenə də düşmən işğalında, özü də bu dəfə 2 qat düşmən işğalındadır. Rusları da ölkəmizə gəlməsinə öz imzamızla razılıq vermişik. Qarabağ qayıdışla bağlı isə hələ də nigaransızlıqlarımız davam edir. Minalanmış torpaqlar, ağıllı kənd deyilən ortaya atılmış bir qeyri müəyyən ideyalar. Hələ də sərhədlərimizdə qeyri-stabillik və s. və s. Mehriban Vəzir bugün Qarabağa qayıdışı necə düşünür? Həm bir yazar kimi, həm də ictimai xadim kimi. Bilirsiniz, Qarabağda torpaqların azad olması var. Yəni, bu bir gerçəklikdir. Şuşa azad oldu və Şuşa hansı qəhrəmanlıqla bir dastan yazdı bizim igidlərimiz. Yəni, bir şərəf tariximizdir. Bu öz yerində, amma Qarabağ qayıdış deyim bir proses görmürəm mən. Bu sözün adı var. Ortada bir gizli bir şeylər var. Aydın olmayan bir şeylər var. Qeyri-şəffaf bir şeylər var. Durum nə şey? Birincisi, elə birinci gündən, o 10 noyabr sadişindən, oradan onun da o sadişin özü bir anlaşılmazlıq, bir qarışıq bir şey. Gecənin qaranlığında sadişin özünə, o gecənin qaranlığı sadişin özünə çökmüş. İndiyə qədər də o qaranlıq bir sadiş olaraq qalmaqdadır. Bir Şuşa qalası, bilirsiniz, o zirvədə Pənah Əli xan Cavanşir tərəfindən salınmış və Əsgəran qalası onun müdafiə qapısı kimi tikilmişdir. O necə ola bilər ki, qala məndə, qapım düşməndə? Bu mümkün olan bir iş deyil. Mənim qalam necə salamat ola bilər ki, qapımda düşmən də yanıb. Əsgəran qapısı, bilmirəm o yerlərdə siz olmuşsunuz, Əsgəran qalası məhz müdafiə qalasıdır. Şuşa qalasının müdafiə qalasıdır. O iki qatlı divarlar, onlar hamısı Şuşaya çıxan yollar, o qalanı qoruyan bürclər. Bürclərimiz düşmən əlindədir. Qalanın müdafiəsi bürclərdədir. Yəni, məsələ ürək açan deyil. Vəziyyət bildiyimiz kimi deyil. Məsələn, mən özüm üçün vəziyyətə aydınlaşdıra bilmirəm. Aydın görə bilmirəm. İşin içində bir hilə görürəm. Bir yalan görürəm. O hilənin nədən ibarət olduğunu da bilmirəm. Bu cəmiyyət harda aldanır? Necə aldanır?
Bizi harda harda bir hansı sözün cümlenin hansı sözü düzdü, hansı sözü yalandı? Yalanla gerçekle yalanlar karışıp birbirine. Necə ola bilər təsəvvür eləyin, noyabr ayından bugünə bugünə yəni bir kənd geri qayıtmaz mı? Bir kəndin əhalisi. Ən məsələn tutaq ki Şuşanın özü, Şuşanın özündə nə təhlükə var idi ki? Ermənilər orada yaşayırdı. Yaşamaq üçün də uyğun idi. İnsanların orada ev-eşiyi var idi. 30 il evlərini həsrətlə qalmışdılar, gözləmişdilər. İndiyə qədər də deyirlər ki, imkan verəydiniz, biz gedib bizim evimizi niyə dağıdırsınız? Deyin, biz heç olmasa gedək girək evimizə, bir görək evimizi. Heç olmasa bir yalancı ekskursiya təşkil edin ki, biz gedək ora. Elə Şuşa ondan ötürü alınıb ki, kimsə gedib konsert verib gələcək, kimsə gedib qartop oynayıb gələcək, kimsə gedib şəkil çəkdirib gələcək. Bu nə qayıdışdır? Bunun harası qayıdışdır? Yəni işin içində doğrudan da aydın olmayan, cəmiyyətə aydın olmayan bir şeylər var. Və biz bundan Şuşada, Şuşanın alınması ilə o tökdüyümüz gözyaşları, o sevincimiz, belə, yəni bugün adı olmayan bir durumdadır. Adı qələbədir mi, qələbə deyil mi? Nədir bu? Və üstəgəl Rus ordusunun yenidən Azərbaycana qaytarılması 93-cü ildə 4 ay müddətində Elçi bəy Rus ordusunu Azərbaycandan çıxartdı. Elçi bəy Rus ordusunu Azərbaycan çıxartmaq üçün hakimiyyətini qurban verdi. Kreslasını qurban verdi. Onun üçün mühüm olan hakimiyyəti deyil, düşmən ordunun dövlətin içində, cümhuriyyətin, respublikanın içində olmasıydı. O belə düşünürdü, onun fəlsəfəsi bundan ibarət idi. Onun üçün hakimiyyət, sərvət mühüm deyildi. Yəni biz liderləri... necə deyim, xarakterlərini təhlil eləyəndə gərək Rəsulzadə və Elçi bəy kimi, Atatürk kimi liderlərin mahiyyətini anlayaq. Onları qınamaqdan, onların hansı hərəkətlərini tənqid eləməkdən öncə onlar hansı xarakterin sahibidir, hansı psixolojinin sahibidir, onları bilməliyik. Onlar üçün hakimiyyət önəmli deyil. Məsələn, bilirsiniz, Cumhuriyyət dövründə heç bir müqavimətsiz Rəsulzadə ölçdü, biçdi, gördü ki, müqavimət göstərərsə milli qırğın daha çox olar və bayrağı özəli ilə açdı. Dedi, icazə verin, bayrağı atmayın yerə, icazə verin, mən özüm açım o bayrağı. Çünki bunlar uzaq görən, uzağı görən, gücünü hesablaya bilən insanlar idi. Məsələn, Elçi bəy ölkədən çıxdı, gecənin birində getdi Kələkiyə. Çünki Elçi bəy bilirdi ki, Bakını bomba çıxmasa Bakını bombalayacaqlar. Ona görə o fikirləşirdi ki, bugün çıxmayacaq, Kreml Azərbaycandan 50 dənə surət çıxarda bilər. Bizim içimizdən bugün bu surətlə olmaz, sabah başqa bir surətlə olur. Bizim içimizdən 100 dənə KGB generalı çıxarda bilər. Yəni elə bir şəbəkə qurub ki. Ona görə bu ancaq yeni, yəni onun düşüncəsi belə idi. Yeni qanlar tökülməsin, yeni qanlar tökülməsin. Ona görə belə bir addımlar atdılar. Yəni onlar üçün önəmli olan vətən idi, önəmli olan insanların salamat qalmasıydı. İndi və iş gəldi bu vəziyyətə çatdı. Bu Rus qoşunu bu zülümlə, bu ölkədən çıxarıldıqdan sonra yenidən qaytarılması və bunu toy bayram kimi təqdim edilməsi dediyim kimi zaman həll eləyəcək. Zaman gerçəkləri həll eləyəcək. Zaman o gerçək piramidadır. O piramidaların da qarşısında geri çəkiləcək. Buyurun. Mehriban Hanım, bu günlər bir jurnalist dostumuz, daha doğrusu sırağa gün belə bir fikir paylaşıb. Siz danışdıqca gözümün önündən həmin o yazı kino lenti kimi keçdi. İstəyirəm sizinlə də bölüşəm o yazını. Çünki söhbət Qarabağa qayıdışdan gedirsə, baxın görün biz hansı problemlə, hansı fiyasko ilə, hansı faciə ilə üzləşmişik. Jurnalist dostumuz yazır ki, bu yaxınlarda bir TV proqramında minaların təmizlənməsi agentliyinin məsul şəxsi ilə həm söhbət edik. Sual verdim ki, Kəlbəcər və Laçında nə üçün mina təmizləmə fəaliyyəti aparılmır? Cavabı belə oldu ki, dövlət hazırda iqtisadi baxımdan daha əlverişli olan ərazilərin təmizlənməsini ön plana çəkib. Belə, biz bir tərəfdə əkin biçin üçün mina təmizləyirik, digər tərəfdə düşmən mina bastırıb bizi biçir. Təsəvvür edirsiniz, bu jurnalistlərin
Mina'ya düşməsindən sonra bu yeni bir həyəcan təbli çalındı Azərbaycan cəmiyyətində. Yəni belə bir reallıqla, acı reallıqla üzəyik ki, hakimiyyətin istər Füzulidə, istər Zəngilanda ayrı-ayrı yan şirkətləri var ki, artıq orada kənd təsərrüfatı məhsullarının əkin-biçini ilə məşğuldurlar. Digər tərəfdə də öz doğma yurduna qayıtmaq istəyən insanların yurda qayıdış tendensiyasının önünə bir ağıllı kənd, ağıllı belə deyək, qəsəbə tendensiyasını qoyublar ki, yox, biz deyən kimi bu yurdu quracağıq, siz öz yurdunuza qayıda bilməzsiniz. Bir yazar olaraq, bir vətəndaş olaraq, bir ictimai xadim olaraq bu yurda qayıdışın fəlsəfəsini, bəlkə sizlər deyəsiniz bu hökumətə ki, yurda qayıdış bu şəkildə olmur. Ağıllı kəndi yaratmaq istəyirsinizsə və Bakının ətrafında da yarada bilərdiniz. Bugün Qarabağ torpaqlarını işğaldan azad edib, torpaqları minadan təmizləyib əkməkdənsə, öncə bu insanları orada yerləşdirmək lazımdır. Təbii ki, oranın iqtisadi qalxınması üçün, inkişafı üçün də mən təsirli ola bilər. Mən bu yanaşmanı istəyirəm sizinlə, bölüşəm ki, Mehriban xanım, siz necə düşünürsünüz? Bu doğrudurmu? Öncə əkinə yararlı olan torpaqları minadan təmizləmək, sonra istəsələr xalqı ora nə zamansa qaytararlar. Çünki zaten xalq ora qayıtmırsa torpaqlarını hədiyyə etmir. Bu məsələ haqqında mən düşünürəm ki, biz media olaraq deməliyik və təbii ki, sizin bir ziyalı kimi fikrinizi eşitmək də bizim üçün önəmlidir. Bilirsiniz, məsələ ondadır ki, iqtisadiyyat üçün yararlı, bilirik də, indi noyabr ayından o torpaqlar işğaldan azad olunandan başladılar orada əkin biçinlə məşğul olmağa. Çox sayılı hektarlarla açdı, əkdilər. Məsələn, sual vermək istəyirəm. Kimin torpağında? Baxın, hansısa şirkət işləyir də tutaq ki, o torpaqda. O şirkət kimin torpağında əkib biçir? O insanların, o yerli cəmaatın pay torpağıdır. O torpaqlar nə şəkildə verilib o şirkətlərə? Arendaya mı verilib? Satılıb mı? Satılıbsa kimin malı kimə satılıb? Kimin torpağı kimə satılıb? Bütün bu şeylər hamısı qaranlıqdır. Biz heç nə bilmirik. Hansı hesablardan hansısa şirkət bilmirəm. Bəzi şirkətlərin adını çəkirlər ki, gedib orada taxıl əkiblər. Və kimin torpağında əkmisən bu taxılı? Bu bir hansı hüquqla, hansı qanunla torpaq sənə verilib, satılıb, arendadır, satma, alma, satmadır. Yəni, necə olacaq? Sən mənim torpağımda ək, biç, və sonra məni ora yerləşdir, qaytar. Qaytararsan mı məni ora? Mən ora gələndə öz torpağımı istəyəcəm. Sən bu güclə, bu hüquqə ilə, bu zorakılıqla mənim torpağımı mənə geri verəcəksən mi? Olacaq mı belə bir şey? Şeydir, bilirsiniz, qanunsuz, qaydasız, zorakılıq. Dövlət burada bir zorbalıq eləyir. Vətəndaşa qarşı zorakılıq eləyir. Əgər ora yaşamaq üçün, əgər ora əkin biçin üçün yararlıdırsa, o Məmməd Əminin oradan çıxan, oradan sürgün olunan, qaşqın düşən Məmməd Əminin, Fatma xalanın torpağını bir özünə gitsin orada nə əkəcək, əksin, göyərtisin, əksin, kartofunu, əksin, soğanı özü bilər. Onun torpağıdır. Sən bunu hansı şirkətə vermişsən, hansı haqla vermişsən, niyə vermişsən, hansı müqavilə ilə vermişsən, hansı şərtlər əsasında vermişsən. Heç nə məlum deyil. Heç nə məlum deyil. Biz belə oyuna düşmüşük. Bu boyda xalq 500 nəfərin əlində qalıb aciz. Və dediyiniz kimi televiziyalarda gecə-gündüz yalan, gecə-gündüz yalan. Məsələn, mən o medianın o şeyə nədir, dövrün hökmə hakimlərinə, dövrün hakimlərinə xidmətçilik eləyən, nökərçilik eləyən medianın açıram, vərəqləyirəm, baxıram ki, bu qayıdış haqqında bir şey oxuyum. Görüm ki, bu heç nə yoxdur. Heç nə yoxdur. Bizim media ancaq Ermənistandan yazır, Paşinyandan yazır, ondan sonra nə bilim Köçəryandan yazır. Ay sən özündən yaz, sənin cəmaatın nə vaxt gələcək, necə gələcək, bu qayıdış prosesi necə gedir? Hətta o qayıdış planları deyilən bir şeylər var da, məsələn, daha çox yanvar ayında qayıdış proqramı, nə bilim qayıdış komitəsi, qayıdış nə bilim şirkəti, belə-belə-belə-belə, biraz da mən şeylə, ironiyayla deyirəm, belə-belə şeylər vurdu. Hətta onların, o işə rəhbərlik eləyənlərin özlərinin xəbəri yoxdur ki, burada o torpaqlarda nə baş verir. Biz təsəvvür edin, 30 il bilmədik o torpaqlarda nə baş verir. 30 il
bizim torpaqlarımızda narkotik əkdilər, bizim torpaqlarımızda hər cür cinayət elədilər, narkotik daşıdılar, narkotrafika döndərdilər. Biz ora yaxın düşə bilmədik, heç də bilmədik, xəbərimiz olmadı. Və dünya buradan aşağıdan, şərdən, qərbə, qərbdən, şərdə nələr daşıdılar. İndi də yenə də həmin qeyri-şəffaflıq, yenə də həmin vəziyyət, yenə də biz bilmirik, yenə də biz bilmirik insanlarımız nə vaxt gedəcək. İnsanlar müsahibələrinə baxıram, bu yoxsul təbəqənin, təsəvvürünüzə gətirin, ilanların içində yaşayırlar az qala, su yox, nə bilim, qaz yox, heç nə yox, çox çətin vəziyyətdə. Mələşirlər ki, bizə öz alın, torpaqlarımızı indiyə qədər gözləyirik ki, torpaqlarımız alınsın. Alındı, izin verin, biz gidək öz torpaqlarımıza. Nə oldu? İşğaldan çıxdı, işğala düşdü. İndi də şirkətlərin işğalına düşdü Qarabağ. Qarabağda indi ancaq taxıl əkib satacaqsınız dünyaya. Yoxsa başqa nə əkib satırsınız, nə iş görürsünüz orada? Çox ağır vəziyyətdəyik, çox ağır. Bilirsiniz, o igidlər ki, bütün ömürlərini verdilər, bütün güclərini, canlarını, qanlarını qoydular vətən azadlığı üçün. Onları düşünəndə adamın ürəyi yanır. Düzdür, vətən üçün hər birimiz, bizim üçün şərəfdir, vətən yolunda, vətənin azadlığı yolunda. Amma belə, nəticə belə olmamalıydı, nəticə bu cür olmamalıydı. Nəticə o olmalıydı ki, Şuşada dünyanın ən böyük, nə bilim, Azərbaycanın ən böyük məscidin tikəcəyik. Şuşaya məscid lazımdır. Şuşada simvoluna ki çevrilib Gövhər Ağa məscidi, yuxarı Gövhər Ağa məscidi, aşağı Gövhər Ağa. Bu, iki Gövhər Ağa məscidinin olmasının səbəbi var idi. Səbəb ondan ibarət idi ki, şiyələrlə sünnilərin qarşıdurması var idi bu məscidlər içində. Və Gövhər Ağa məcbur oldu, bir aşağı Gövhər Ağa məscidində deysin ki, bu münaqişəni aradan, bu dini münaqişəni aradan qaldırsın. Çünki bilirsiniz, məsciddə başlayan münaqişə bazara sıçrayır, evlərə sıçrayır, bütün əhalini gərginləşdirir. Və eyni zamanda Şuşada 16 məhlənin hərəsinin özünün balaca məscidi var idi. Niyə var idi bu məscidlər? Ona görə ki, məhlə adamı durub gedib səhər-səhər yaxında 5 addımında getsin namazını qılsın, gəlsin. İndi bugün bu boş Şuşada, o böyük, nə bilim, məscid kimə lazımdır? Şuşada ilk növbədə o igidlərin, o dişi dırnağı ilə o qalaya dırmaşan igidlərin, canını vermiş igidlərin abidəsi olmalıdır. Onlar abidə qoyulmalıdır. Şuşada məscidə ehtiyac yox. Şuşada Allah evi var. Kim istəyir, getsin orada ibadətini eləsin. Bu məscidə maniya bu. Nə məsələdir, mən bilmirəm. Nə işdir, bilmirəm. Bilirsiniz, dəyər verilmir, təəssüf edirəm ki, yəni birinci ilə hakimiyyətdən bu təklif gəlməli idi ki, mən Şuşada, mən o Şuşanı alan igidlərin, o qalanı o şəkildə alan və dünya hər tarixdən Azərbaycan əskərinin, Azərbaycan döyüşçüsünün abidəsi ucaldacam. Bunu deməlidir, bu eləməlidir. Allaha ibadət budur. Allaha ibadət onun şəhid bəndəsinin dəyərini verməkdir. Neysə, yəni təəssüf doğurur çox şeylər. Mehriban xanım, elə ibadətdən öz düşmüşkən, deməli, bizim cəmiyyətdə Allaha, yaradana, adını nə qoyuruqsa qoyaq, qarşı elə üsyanların şahidi oluruq ki, son dönəmdə, elə sizin də son günlərdə bir neçə həftə öncə bununla bağlı bir sistemli yazınızın şahidi olduq ki, yazırsınız ki, zəif insanların üzərinə vəhşi heyvan kimi yürümə. Həzrət Əli bu məktubu 1400 il əvvəl şəhəri idarə edən bir hakimə yazırdı. Yazırdı ki, dövlətdən güc alıb zəif insanların üzərinə vəhşi heyvan kimi yürümə. Görünür, o hakim də dövlətin gücündən güc alıb azğınlaşanlardan imiş. Orduda məhz bu, yəni tərtər cinayət kimi, dövlətin gücündən güc almışların zəiflər üzərində vəhşiliyi, azğınlığı baş verib. Tərtər məsələsi, tərtər cinayəti, tərtər işi adını nə qoyursa qoyaq, bu Azərbaycan adına bizim üçün bir milli faciə kimi də dəyərləndirməlidir. Tərtərlə bağlı araşdırırıq, oxuyuruq,
danışdırırıq. Bu efirdə bizim kanun efirində dəfələrlə bu qurbanların valideynləri danışıblar, ziyalılarımızı eşitmişik. Utanırıq, millət olaraq utanırıq. Yəqin ki, bu məsələ ilə bağlı sizlərin də deyəcək sözünüz var. Dəfələrlə sizin də bu məsələyə münasibətinizi eşitmiş. Nə baş verib ölkəmizdə? Bu, bizə gerçəkdən şərqə ilk sivil dövlət bəxş edən bir Azərbaycana yaraşırdı mı, Mehriban xanım? Çünki mən tər-tər işindən belə həyəcan verir, bilirsiniz. Həyəcandır, üz qarasıdır. Və hər dəfə yazanda bu Facebook profilimdə bəzi işlər baş verdi. Və təsəvvür edin, hansı şəkildə bu söhbət, bu mövzu nəzarətdədir. Dostlardan biri mənə yazdı ki, bəs bizim bəzi əqidəli dostlarımız şikayət edirlər ki, sizin profilinizi oxumağa bağlamışsınız. Və mən profilimi bağlamamışım oxumağa. Təsəvvür edin, hətta bizim profillərimizə müdaxilə edirlər, bağlayırlar, sözümüzü deməyə imkan vermirlər. Olsun, yəni biz də belə şəraitdə yaşamışıq, işləmişik ömrümüz boyu. Yəni var gücümüzdən səsimizi duyurmağa çalışacağıq. Çünki o tərtər, birinci mən o tərtərdə şəhid olanların, tərtər işinin qurbanlarının valideynlərini çox alqışlayıram, dəstəkləyirəm. Susmasınlar, danışsınlar, sözlərini desinlər. Əsasən bu. Amma sizə bir şey deyim və çox istəyirəm ki, Azərbaycan mediası, yəni bu gerçək media, o birisinə nə deyək, o birisinə nə ad qoyaq, vicdanları, maaşlara qədər olan media deyil. Gerçək media, deməli, bu məsələni bu yöndə qiymətləndirməlidirlər. Tərtər işi milli faciə deyil. Tərtər işi Azərbaycanın üçün, Azərbaycan üçün üz qarası deyil. Tərtər işi bir utanc məsələsi deyil. Biz tərtər işindən qətiyyən utanmamalıyıq. Heç qorxmamalıyıq, açıq-açıq deməliyik bu məsələni. Hər nüansını danışmalıyıq. Və bütün dünyayı yaymalıyıq ki, bu oyunu Azərbaycanın başına Kreml gətirib. Bu bir işğal siyasətidir. Milli ruhun öldürülməsi siyasətidir. Kremlin Azərbaycanın yüksək kadrlarına yerləşdirdiyi satqınların, xəyanətkarların işidir. Bu milli məsələ deyil, onlar milli deyillər. Bu qeyri-milli məsələdir. Bu milli dəyərlərə zərbə vurmaq məsələsidir və o zərbəni vura bilməyəcəklər. Fikir verin, tərtər, tərtərdə, tərtər müqavimət simvoludur. Tərtər 93-cü ilə qədər olan Qarabağ müharibəsində bir müqavimət simvoludur. Tərtər üçün tərtəri qoruyanları, tərtər uğrunda şəhid olanları, tərtər döyüşçülərinə, şəhidlərə Allah rəhmət eləsin, qazilərin Allah can sağlığı versin. Məhz tərtərdə bu məsələlər baş verdi. Tərtəri gözdən salmaq üçün. Fikir verin, Gəncə nədir? Gəncə bizim cümhuriyyətimizin ilk paytaxtıdır. Gəncə bizim qürur yerimizdir. Fikir verin, Surətin üsyanını harda elədi Gəncədə? Gəncəni gözdən salmaq üçün, Gəncəliləri gözdən salmaq üçün. Bu Kremldə oturan bu strateji institutlar, bu bizim ancaq bizim məhvimiz üçün gecə gündüz çalışan, 200 ildən bəri çalışan bu institutlar elə belə yerləri seçmir. Hər addımı bunun simvolikdir. Və o işgəncələrin hər addımı da, hər işgəncə növü də məhz simvoldur. Məhz bizim milli müqavimətimizi qırmaq üçündür. Ona görə də düşünürəm ki, Rüfət bəy, bu milli utanc deyil. Biz bu bizim əslində əksinə görün orada analar, o validə xanım, başqa analar, atalar və eyni zamanda döyüşçülər nə şəkildə onlar üsyan edirlər, sözlərini deyirlər. Burada milli utanc yoxdur. Bu əslində milli müqavimətin bir növüdür. Bu kəşfiyyatın Rus kəşfiyyatının Kremlin birbaşa Azərbaycan xalqına, Azərbaycanın milli dəyərlərinə yönəldilmiş bir aksiyadır, bir cinayətdir. Bu Xocalı, baxın Xocalıda necə elədi? Ümumiyyətlə Rusların bir qaydası var. Biz hər şeyi düzdür, dövlət səviyyəsində Rus
Rus cinayeti adı çekilebilir, diyebilirler. İndi onlar özleri bilir, neyi diyebilir, neyi diyebilirler. Biz vatandaşlar deyirik ve diyeceğiz. Sadece ona təəssüf edirik ki, bu işin karşısını alabilmirler, o yetki yoktur. Orduda baş veren cinayetlerin karşısını almak için yetki yoktur. Ona təəssüflənirəm. O başka ama belə tərtər işi cinayeti qətiyyən milli problem değil. Onu törədənlər, o işi həyata keçirənlər hamısı Rus uşaqlarıdır. Rus köpəkləridir. İşğalçıların köpəkləridir onlar. Onlar Azərbaycana, onların milli millətə dəxli yoxdur. Onlar hamısı Kremlin'dən təyin olunmuş adamlardır. Onlar hamısı zatı qırıq olan, soyu sopu belli olmayan, haradan gəliblər, necə yerləşiblər, nə olublar? İnsanlar da olar, o şəkildə insan da demək olmaz. Yəni insan adına ləkədirlər. Amma qətiyyən milli məsələ deyil. Mən, bu məsələ məni çox acıdır. Bəzən insanlar yəni yanaraq bunu milli utanc kimi qiymətləndirirlər. Xeyr, Xocalı bizim milli utancımızdır. Qətiyyən işğalçının utancıdır. Rusun utancıdır, erməninin utancıdır ki, gör sən nə qədər əxlaqsızsan ki, gör körpə uşaqların, qadınların, qocaların, yaşlıların başına nə oynatırlar. Tərtər işi bizim orduda 93-cü ildən, özə tərtər işi dünən olub. Ondan əvvəl 93-cü ildən orduda cinayətlər baş verir. Mən özüm orduda olan cinayətlərin qurbanının anasıyam. Yəni bu cinayətlər indi baş verməyib ki. Elə gün olub Azərbaycanda günə 5 əsgər ölümü düşüb. Bu hamısı milli müqavimətin qarşılığı olaraq Azərbaycanda orduda bu məsələləri, bu işləri törədiblər. Ona görə də yəni bu tərtər işi Kremlin simasıdır. Tərtər işi Kremlin aynasıdır. Tərtər işi Azərbaycanda Azərbaycan Türk millətinin ruhunu sındırmaq üçün fikir verin, özə kimlər seçilib? Çoxu atasız uşaqlar, yetim böyüdən analar, kimsəsizlər, o zümrə ki, vətən üçün onlar ölürlər. Vətən üçün məmurun oğlu ölmür vətən üçün. Zənginlərin oğlu ölmür. Yetim kimsəsizlər gedir. Məktəbdə iki alan uşaqlar, adlarını yaza bilməyən uşaqlar getdilər, vətən üçün qanlarını tökdülər, igidcəsinə, qəhrəmancasına savaşdılar. Məhz görürsünüz, hədəf məhz onlardır. Bu bir işğal siyasətidir. Bu Azərbaycanın milli ruhunu sındırmaq siyasətidir. Bu psixoloqlar tərəfindən, sosioloqlar tərəfindən işlənmiş, hazırlanmış və eyni zamanda bugün də təbliğat işində yönləndirən. Ay, utanın, qızarın, görün siz özünüzə nə eləmişsiniz. Xeyr, biz özümüzə heç nə eləməmişik. Bunu siz eləmişsiniz. Bunu sizin işğalçılarınız, siz işğalçı siyasətin Azərbaycanda, orduda və digər sahələrdə, yüksək səviyyələrdə yerləşdirdiyi canilər, qatillər sizin nökərləriniz edib, sizin icraçılarınız edib bu işi. Bu bizim üçün utanc deyil. Zaman gələcək, tarix bunu olduğu kimi yazacaq və bu utancı sizin ayağınıza, Kremlin ayağına yazacaq. Necə ki, Xocalı utancı Kremlin Rus ordusunun və erməni işğalçılarının, erməni silahlı qüvvələrinin ayağına yazılıb. Eləcə də tərtər işi. Mən çox istəyirəm ki, bu şəkildə qiymətləndirilsin bu iş. Bu milli utanc deyil. Çox təşəkkür edirəm, Mehriban xanım. Şübhəsiz ki, utanc deyəndə orada baş verənlərin bir millətin tərəfindən baş verilməsi anlamında deyil. Mən şəxsən utanc dediyim anlam odur ki, orada işgəncə verənin də çiynində 8 guşəli ulduz olan paqon olub. Mən buna çox utanıram. Mən ona utanıram ki, bugün o əmri verənlərin başında dayanan müdafiə naziri bir zamanlar Həbib bəy özünü Həbib bəy Səlimovların, Səməd bəy Mehmandarovların, Əliyə Şıxdinskların özünü xələfə hesab edir. Mən buna utanıram ki, bugünkü Azərbaycan hakimiyyəti 1918-ci ildə şərqdə ilk sivil demokratik respublika qurulan Azərbaycan Xalq Cumhuriyyətinin özünü xələfə hesab edir, amma ona qarşı hücum edir. O cumhuriyyəti hədəf alır. Baxın, bizim ölkəmiz faktiki olaraq elə Kremlin işğalı altındadır. Düşüncə olaraq Kremlin işğalı altındadır. Deyirsiniz ki, hörmətli Mehriban xan, o uşaqlar kasıb balları getdi.
2006-cı ildə Azərbaycanda uşaq pullarını kəsiblər. 2006-cı ildə bugün cəbhədə şəhid olanların hər birinin 6-7 yaşları vardı. 6-7 yaşında uşaq pulu kəsilənlər bugün getdilər Qarabağı azad elədilər. Bugün də onların ailələrində yenə də iqtisadi sıxıntı, iqtisadi problemlər davam edir. Bütün bunlara cavabdeh olan kimdir? Dövlət. Dövlətin məmurlarının gördüyü işə görə biz narahat oluruq. Ona görə deyirik ki, bu bizim faciəmizdir. Nə etmək lazımdır? Mən düşünürəm ki, söhbətimizin davamında biraz da bu suallara cavab verək. Çünki bu məsələdə medianın da çiyninə böyük yük düşür. Biz azad, müstəqil media olaraq deyirik, danışırıq. Amma izləyicilərimizdən də bizə hərdən təpki gəlir, reaksiya gəlir ki, siz elə hey danışırsınız. Bizim də işimiz danışmaqdır, necə ki, siyasətçilərin də işi danışmaqdır, yol göstərməkdir. Cəmiyyət özü taleyini dəyişməsə, Quranın səhv etmirəmsə Rəd surəsinin 11-ci ayəsidir ki, bir millət öz tövrünü dəyişmək istəməsə, Allah da onun tövrünü dəyişməz. Yəni, taleyini dəyişməz. Yəni, reallıq bundan ibarət. Bəs taleyimizi necə dəyişək? Mehriban xanım, mən istəyərdim biraz da bu yol xəritəsini sizdən eşidək bir ziyalı kimi. Nə etməliyik bugünkü cəmiyyət üçün? Mən istəyərim söhbətimizin davamında bu suala sizdən cavab eşidək. Buyurun Mehriban xanım. Dünyanın, Rüfət bəy, ən çətin sualını verirsiniz. Nə etməli? Bütün ağır dönəmlərdə insanlar bu sual qarşısında qalırlar və insanlıq bu insanlıq, bəşər həmişə çıxış yolu tapır. Hər çətin işin bir asan yolu var. O asan yolu tapmağa gərək layiq olasan. O həddə çatasan. Yəni o qədər ürəkdən istəyəsən ki, təsəvvürünüzə gətirin. Məsələn, mən düşünürəm ki, Azərbaycan xalqı bir neçə dəfə o bozqurt bizim fəlsəfəmizdə, Türk fəlsəfəsində o bozqurt ki, çıxış yolunu göstərir. 20-ci əsrdə iki dəfə biz çıxış yolu tapmışıq. Məsələn, təsəvvürünüzə gətirin, 18-ci ildə Cümhuriyyətin qurulması. Bu mümkünsüz bir şeydir. Təsəvvür edin ki, o boyda imperiya, o boyda yırtıcılıq və 100 ildən bəri artıq Azərbaycan 100 il idi, işğalda idi, Gəncənin işğalı ilə, süqutu ilə götürsək Azərbaycan işğal tarixini, 100 ili keçmişdi işğal. Və siz təsəvvür edin ki, o yol tapıldı. Və sonra növbəti dəfə, 2 il cəmi sürdü, təzədən işğalçı gəldi və o növbəti dəfə də gəldi 91-ci ildə, 88-ci ildə başlayan Milli Azadlıq Hərəkatı yenə də bir tarixi şərait yarandı və yenə də Azərbaycan xalqı həmin o çətin işin bir çəmi var, o çəmi tapa bildi. Baxın, mən diqqətim qaldı sizin bayaq dediyiniz bir sözdə ki, flankəslər o 8 gürşəli ulduzu daşıyırlar. Bu ölkədə bugün Nəcməddin Sadıqovun kim olduğunu bilməyən yoxdur, deyil mi? Hər kəs bilir. Ordunun başında dayanan o adlarını bilirsiniz. Yəni, o hərbi prokurorundan tutmuş, o birisi, nə bir birisi planı, bayaq adını çəkdiniz. Bu insanların mahiyyətini bilməyən yoxdur. Onlar hamısı ulduz daşıyırlar. Bütün agentlər agent olduğu ölkənin ulduzunun formasını daşımırlar ki. Cildə girirlər, türkü cildinə girirlər. Yəni, heç o da bizi utandırmamalıdır. O qədər erməni var, Azərbaycanda bu sadə erməni, o qədər erməni var ki, Azərbaycan adı soyadı ilə, bizim adımızla, soyadımızla yaşayır. Yəni, cildə girib yaşayır. İndi bunlar da, məsələn, mənim üçün Nəcməddin Sadıqovdur, o Xanlar Vəliyevdir, sonra adını çəkdiyiniz müdafiə naziridir. Onlar mənim üçün, onların formalarını, onların ulduzlarını mən qətiyyən utanış hissi keçirmirəm. Qətiyyən. Cildə girib dünyanın hər yerində agentlər, böyük, güclü imperiyaların uşaqları, nökərləri cildə girib dövlətlərdə yaşayır. Görün, hətta Amerikanın özündə, Amerika kimi, ABŞ kimi dövlətin özündə Rusiyanın nə qədər casusu çıxdı, tapıldı və tapılmayanlar da nə qədər. İndi biz də belə bir ölkəyik, xüsusilə Rusiyanın təsiri altında və ilk və son demək olar ki, demokratik hakimiyyəti, Elçibəy hakimiyyəti yıxandan sonra
xalqın seçmədiyi, xalqın gətirmədiyi, Rusiyanın təyin elədiyi, Rusiyanın himayə elədiyi bir rejimdə yaşayırıq. Və təbii ki, oradan gələn diktələrlə idarə olunur. Oradan gələn diktələr də bizim xeyrimizə olmayacaq. Düşmən bizlə nə edəcək? Düşmən bizim başımıza, düşmən bizim milli mədəniyyətimizi mi gəlişdirəcək? Yoxsa tariximizi mi öyrədəcək bizə? Yoxsa sağlamlığımızı mı qoruyacaq? Yoxsa gələcəyimizi mi düşünəcək? Buyurun, orduda baş verənlər. Görün neçə illərdir, indi üstə açılır. İndi o insanların dəyanəti, şücayəti etirazı sayəsində üstə açılır. Yəni, o deyir, qələm düşmən əlində, indi millət düşmən əlində, ordumuz, gəncliyimiz düşmən əlində. Və hələ təsəvvür edin, belə bir vəziyyətdə, belə bir o 9 buxovla buxovlanmış bir xalq Şuşa qələbəsini ortaya qoydu. İndi elə bilirsiniz, Rusiyanın strateji institutları yatır. Növbəti təpkini düşünürlər ki, biz bunların başına bu oyun açmışıq, bu qədər məhv eləmişik, bu qədər öldürmüşük, işgəncə vermişik. Bunların içində olan ruha bax, bunların içində olan özgüvənə bax, bunların içərisində olan, qəlbində olan hünərə bax. Yəni, bunu bir saat düşünürlər. Növbəti mərhələdə üzərimizə böyük cinayət, böyük hücum dalğaları gələr. Və məsələ də ondadır ki, bu çox altdan-altdan gəlir, bu çox gizli-gizli gəlir, bu çox, yəni açıq düşmən deyil, bilirsiniz. Açıq düşmən olanda nə var ki, görürsən bura yanır, yolunu dəyişərsən, o tərəfdən gidərsən. Bu gizli evin içində artıq yeni bir Rusiya imperiyası yeni bir üslubla savaşır Qafqazda. Yəni, bilmirəm siz nə dediniz, mən nə dedim, haradan hara gəldik. Siz istiqamət verin, indi biz davam edək. Şovunu necə düşünürsünüz? Nə etməliyik? Millət olaraq nə etməliyik? Hə, doğrudur. Nə etməli məsələsi dediyim kimi, mürəkkəb məsələdir. Nə etməli lazım olduğunu heç birimiz aydın şəkildə bilmirik. Amma mənim bir dənə bildiyim bir şey var. Bu da bilmirəm bu işdə nə qədər önəmlidir, məncə önəmlidir. İlk növbədə hər şeyi öz adı ilə çağırmalıyım. Baxın, belə bir şey var. Kim sənin bostanına daş atırsa, gerək o daşı o bostandan götürüb düz onun bostanına atasın. Yəni, hətərən pətərən eləməklə olmaz. Hər şeyi öz adı ilə, öz soy adı ilə, öz mahiyyətinə uyğun adlandırmaq lazımdır. Məsələn, mənə bu yaxında dostlarımızdan biri bir sənəd verib, bura imza atın. O bir söz var, deyir, nəyi döyəş deyə bilmir, palanı döyəş deyir. Yəni, o şəkildə gücü çatmır, uzun qulağa gücü çatmır, palanı döyəş deyir. Belə ifadə edək, biraz mədəni çıxsın. Təsəvvür edin, bu cür olmaz, bu cür olmaz. Hər şeyi öz adı ilə deməlisən. Kim neyir, bu nədir, bu nə baş verir? Əvvəlcə biz öz adı ilə hər şeyi deməliyik. Əvvəlcə biz vətəndaşımıza məsələnin mahiyyətini izah eləməliyik. O bilməlidir, bu televiziyaların durumu ilə bilməyəcək. Bütün günü çalışağırdı, çox düşük adamlar danışır, politologlar danışır, aparıcılar danışır, belə yaltaqlığın kitabını yazırlar. Utanmadan yalanlar danışırlar. Mən qəribə gəlir mənə ki, yəni bu insan... Mirvan xanım, elə siz az öncə bir kriminal aləmin son günlər gündəm olan bir üzvü var, Sedat Bəkərin. Amma çox gözəl bir ifadəsini qeyd elədiniz. Namusu maaşı qədər olanlar. Baxın, biz bu namusu maaşı qədər olanların gerçəyi ilə üzləşmişik. Çox təəssüflər olsun ki. Amma sizin də bu məsələ ilə bağlı mövqeyinizi eşitdik. Yəni, ey namusu maaşı qədər olan qəzetəçilərdir adətən o. Amma siz çox maraqlı bir yanaşmanız var idi. Deyirdiniz ki, o qədər məntiqli, natiq və bilgilidir ki, bizim akademiklərdən daha çox kitab oxumuş kimi görünür. Bizim siyasətə qarışmayan deputatlardan, hər danışanda özlərini biabr edən o güruhdan daha yetkin görünür. Mən istəyərdim bu məsələyə keçəndə iki sizdən sualı soruşam. Bir, Azərbaycanda medianın durumuna mən istəyərdim fikrinizi eşidə. Bir də bu Sedat Bey, siz aşağı-yuxarı Türkiyədə də çox olursunuz, çox qalırsınız Türkiyədə. Yəni, Sedat Bəkərdən sonraki Türkiyəni necə görürsünüz? Bundan sonra Türkiyənin taleyi necə olacaq? Bizim izlədiyimiz qədər Türkiyədə
daş yerindən oynayıb, daşlardır yerindən oynadıb bu videolar. Qardaş ölkədəki durum necə dəyərləndirirsiniz? Nələr baş verə bilər? Mən istəyərdim elə həmin kontekstdə iki sualda cavablandırasınız. Yəni ardıcıllıq sizin olsun. Valla Sedat Peker uzun meseledir. O tarafa geçsek orada dolaşıp kalarız. Mesele ondadır ki bu indiki merhalede mene güçlü bir Türkiye lazımdı. Çünkü Azerbaycan bilirsiniz Türkiye'nin sayesinde müeyyen adımlar atabildi. Bugün de Rusya var gücüyle Türkiye'ni Azerbaycan'da sıkıştırmak istiyor. Ona göre de Türkiye'de bir stabillik, bir güçlü hakimiyet olması çok mühimdir. Ve ne yazık ki Türkiye'de hakimiyet özü özüne badalak gelip artık. Artık taş yerinden oynamış. Dediğiniz gibi çok pis şeyler baş verir. Ben təəssüflənirəm, bilirsiniz nəyə təəssüflənirəm? Ona təəssüflənirəm ki, görün neçə yüz ildir, neçə yüz ildir, min ildə ötdü bu İslam dəllalları kör qoydular, dini gözdən saldılar, İslamı gözdən saldılar, kör qoydular dünyanı, dinlə, maşallah, inşallahla alver eləyə-eləyə gəldilər, mafiyalaşdılar. Dedilər, ədaləti, dinin təməli nədir? Ədalət. Dövlətin təməli nədir? Ədalət. Ədalətlə vuruşdular, ədaləti baltaladılar. Ona görə də həm üzülürəm, həm gerçəklərin ortaya çıxması çox vacibdir. Bunu bir deyən lazım idi. Həm də üzülürəm ki, Türkiyədə belə bir qarmaqarışıqlıq var. Və üzülürəm ki, dövlət və hökumət ədəbinə uyğun olmayan şəkildə idarəçilik var. Və çox təəssüflənirəm, çox düşünürəm, Rüfət bəy, bu hakimiyyətdə olan insanların gözü niyə bu qədər acı olur? Çox bəsit suallar verirəm özümə. Bunlar niyə doymurlar? Bunlar niyə bu qədər oğurluyurlar? Bunlar niyə bu qədər yağmalıyırlar? Can, özünə baxırsan, görürsən, canları da xəstədir, o uşaqları da anormaldır. Ne istiyorsunuz siz bu insanların, bu yetimin malını qamarlayıb öz evladınıza yedirtməklə ona ne kadar zarar verdiğinizi, ona ne kadar pislik elədiyinizi niye anlamırsınız? Bunu anlamaq çətindir, təsəvvür edin bu Sedat Pekar'ın dedikleri, en təpədə oturan insanların evladları narkotik işlərinə bulaşıblar, ne bileyim, cinayətlərə bulaşıblar, ondan sonra yağmalamağa, yəni hər yerdə olduğu kimi də, hər yerdə, elə bizdə olduğu kimi də orada olduğu. Buna təəssüflənirəm. Niyə insanlar, niyə bizim ölkələrdə vicdanlı insanlar gəlmir hakimiyyətə? Məsələn, niyə Merkel kimi gəlir, çıxır, gedir, heç onun uğurlama, niyə onların, Avropalıların orada da hər şey var, amma yenə bizlə müqayisədə niyə onların bu qədər uğurlamağa, bu qədər yağmalamağa ihtiyacı yoxdur? Niyə onların gözləri bizdən toxdu? Bax, mən bundan utanıram. Bunu düşünürəm, bu sualları verirəm özümə. Ki, nə baş verir, niyə doymursunuz? Axı, insanın yaxşı yaşaması üçün, normal yaşaması üçün sizin hər şeyiniz var. Bizim ehtiyaclarımız var. Biz xalq olaraq ehtiyac içindəyik. Nəyəsə pulumuz çatmır. Nəyisə eləyə bilmirik, amma sizin o qədər bizim cibimizə girmişsiniz ki, o qədər bu yetimin malını uğurlamışsınız ki, dövlət malı yetim malıdır, bilirsiniz. Dövlət malını yemək yetim malı yeməyə bərabərdir. Və o yetim malı insanın burnundan gəlir sonda. Yəni necə olur siz bunu başa düşmürsünüz? Niyə özünüzə də, öz övladınıza da və gələcəyinizə, nəslinizə yazığınız gəlir? O boyda cinayətkar təsəvvürlə eləyin Mücəfər Bağırov. O boyda cinayet, o kadar cinayet. Hani onun nesli bu ülkede? Hani onun devamçıları? Yani çok basit suallardı bunlar. Ve bu suallar hiç onların vecine değil. Bu düşünceler bizim felsefemiz onlar için hiç nedir? Onların özlerinin dünya görüşü, felsefesi var. Ve bütün bu düşüncelerin üstünde de bir aç gözleri var. Bir doymayan kavramlar var. Ne yapalım yani? Allah böyle yaradı.
Ben sizin sualınıza cevap vermedim, başka şeyler danıştım diye sen. Ben aslında sualı konkretleştirmek istedim ve verilişimizin sonuna gelip çattık Mehriban Hanım. Yəqin ki, Sedat Bəkər elə bir ölkədə yaşayıb ki, heç olmasa orada uzun illərdir qələmi azad olan, mən məsələn Yılmaz Özdili sevə-sevə oxuyuram. Yəni adam yazır, adam bir şeydən gözəl yazır və haqlı yazır. Və təbii ki, düşüncəsi mənə uyğun olmayan dəyərli yazarlar da var. Amma bir də o, ey namusu maaşı qədər olan qəzetəçilər ifadəsini bir də bizim reallığa, Azərbaycan reallığına tətbiq etsələr nələr baş verərdi? Azərbaycanda medianın başında duranları korrupsiya ilə həbs edirlər. Azərbaycanda medianın başında duran Əli Həsənovun yeri hardadır? Vüqar Səfərdəydi, səhv etmirəmsə, o hardadır? Və bugün adlarını media kapitanı qoyub, özlərini hakimiyyətin birbaşa ruporuna çevirənləri görsə, Sedat Bəkər onlara nə müraciət edərdi? Siz nə düşünürsünüz, Mehriban xanım? Nə deyərdi onlara? İlə ona maaşı yaxşı deyib. Bu, bütün ölkələrə aid ola bilər. Yaxşı şeydi, necə deyim, formula. Namusu maaşı qədər olanlar. Yəni, bilirsiniz, eyni vəziyyət eynidir. Media Türkiyədə, əlbəttə bizdən Türkiyə böyük ölkədir, ənənələri olan ölkədir, imperiyadan, imperiya mədəniyyəti olan ölkədir. Fövqəladə qələm adamlar var, mənim dinlədiyim bir neçə analist var, stratejist var, nə bilim, alimlər var. Onları dinləyirəm, yəni çox güclü bir müxalif qələm çevrəsi var. Çox güclü. Onlar həbsdə yatırlar, təsəvvür edin, nə qədər bugün Türkiyədə nə qədər jurnalistlər həbsdədir. Təsəvvür edin, təkcə bu dönəmdə, hakimiyyəti dönəmində Erdoğan 15 min jurnalisti, 15 mindən çox bu köhnə rəqəmdir söylədiyim, jurnalisti həbs etdirib, məhkəməyə verib, həbs etdirib, cərimə elətdirib. Yəni 15 min nə demək? 15 min jurnalist, 15 min qələm adamı. Birbaşa özünün məhkəməyə verdiyi və həbs elətdiyi, cəzalandırdığı, cərimə elətdirdiyi insanlardır. Yəni, eyni zamanda yaltaq sürüsü, bütün bu televiziyaları falan, nə bilim nə, o da var. Bizdə həm o tərəf, həm bu tərəf elə öz həcmimizə boy qədərdir, həcmimiz qədərdir. Bizdə də vəziyyət yəni, ağırdır, qələm adamları, qələm adamları dediyim kimi də, yəni namusları, maaşları qədər yaxşı deyil Pekər. Bizə də baxsa eyni şeyi deyərdi. Və eyni zamanda sözünü deyən, mübarizəsini davam edən, haqq yolda olduğunu bilən və bütün çətinliklərə, bayaq dediyim kimi, xalqımız yoxsuldu. Xalqımız hədsiz yoxsuldu. Və bizlər və bizlər. Həmin o təbəqənin nümayəndələriyik. Biz xalqımızdan çox məişətimizlə seçilmirik. Və bundan da məmnunuq. Nəfsimizə hakim kəsilmiş insanlarıq. Əgər, məsələn, siz mənim bilirsiniz, siz mənim Azərbaycan cəmiyyəti mənim biografiyamı bilir. Bizim bir şey yoxdur. Uzun illər televiziyada işləmişəm və çox gözdə bir verilişim olub, çox saygıdəyər verilişim olub. Zaman-zaman hakimiyyətdən böyük təkliflər almışam. İstəsəydim, əgər o təklifləri qəbul eləsəydim, çox şeyim olardı, deputat da ola bilərdim. Nə bilə, amma o mən deyiləm, yəni mən onu istəmirəm. Mən o çörəyi yemirəm, yiyə bilmirəm, istəmirəm. Mənim bitkə çörəyim o məni doyurur, o mənə bəs eləyir. Yəni Allah hərəni bir cür yaraşıq yaradır, hərənin qabına bir şey qoyur. Düşünürəm ki, yəni bəlkə də bilmirəm nə məsələdir bu insanın təbiətindən mi gəlir bu müqavimət? Yoxsa insan onu özü eləyir. Hər halda insan mürəkkəb bir məxluqdur və hətta sevinirəm. Sevinirəm ki, nə yaxşı Allahım, nə yaxşı mənim gözümü acı yaratmadan. Mən də o bildiyiniz o media kapitanları kimi varidat eşqinə düşərdim. Onu istəyərdim, bunu istəyərdim, simamı itirərdim, ləyaqətimi itirərdim. İnsanın ən qiymətli olanı bilirsiniz nədir, Rüfət bəy? Ən qiymətli, ən qiymətli, həyatdan da qiymətli, həyatından, həyat qiymətlidir, həyatın qiyməti yoxdur.
Allah'ın bize verdiği lütfü. Ama insan hayatından da kıymetli bir şey var ki o insanın adıdır. Adı. Bakın bu insanlar adlarına tüpürüp yaşıyorlar. Evezinde bir xeyli kazanırlar. Mesela evi 5 tane ev olur. Uşağı Fransa'da okuyor. Ondan sonra ne bileyim 7 tane maşını olur. Orada bağı olur. Burada dağı olur. Ne bileyim ne olur. Adlarına tüpürüp yaşıyorlar. En kıymetli olanları taktalayıp yaşıyorlar. Seçim onlarındır yani, seçim onlarındır. Bilmirəm, müqavimət gücləri zəifdir. Bilmirəm, ləyaqətlər, ləyaqət gücləri zəifdir. Nə zəiflikdir bu? Tamaqları çoxdur, yoxsa nədir? Amma bir doğru sözün peşində olmaq çox mühümdür. Çünki Azərbaycanda bu doğru sözə ehtiyac var. Nə yaxşı ki, bu YouTube kanalları var. Nə yaxşı ki, bu texnoloji fürsətlər var. Buradan insanlar gerçək söz eşidir, təmiz söz eşidir, ədalətli söz eşidir. Siz də bu ordunun içində bu şəkildə fəaliyyət göstərirsiniz. 13. Kanal 13 ümumiyyətlə sağ olsun bizim mənim əzizlərim də bu kanalın rəhbərləri, qurucuları gözümün qarşısında sıfırdan başlayıblar, dişi dırnağı ilə eləyiblər bu ərsəyə gəlib çıxıblar. Yəni məsələ ondadır ki, bir şeyi son olaraq bir şey demək istəyirəm Rüfət bəy. Durum ağırdır, Azərbaycanda durum ağırdır, amma dediyim kimi hər çətinin bir asan çıxış yolu var. Bir çəmi var, hər çətin işin bir çəmi var. O çəmi tapmaq lazımdır. O çəmi, o yolu bilirsiniz nə vaxt ilham kimi verilir topluma. Allahdan gəlir, göylərdən gəlir, kosmosdan, kainətdən gəlir, bilmirəm. O vaxt ki toplum haqq yoluna gəlir. Toplum sözünü deməyə cəsarət edir. Toplum doğru etiraz etmək mədəniyyəti əldə edir. Etiraz edə bilir, sözünü deyə bilir. Xeyr, bu doğru deyil. Bu sözü deyə bilir. Belə olmamalıdır. Mən belə idarə olunmamalıyam. Onu deyə bilir. Bəncə biz o yoldan gedirik və o sözü deyəcəyik. Əgər ötən əsrdə, 20-ci əsrdə iki dəfə demişiksə, yenə deyəcəyik. Çox təşəkkürlər, dəyərli Mehriban xanım. Dediniz nə yaxşı ki, internet kanalları var, nə yaxşı ki, müstəqil media var və mən də deyirəm ki, nə yaxşı ki, Mehriban vəzirlər var və nə yaxşı ki, sizlər tək deyilsiniz. Çünki bu ölkədə xoşbəxtlik anlayışını təkcə maddiyyatda tapmayan çox az insanlar var, amma var. Və o insanlar olduğuna görə də ümid etməyə dəyər, savaşmağa dəyər və düşünürük ki, onda mübarizənin sonu da müsbət olacaq. Əslində, mübarizənin sonucu olacaq. Çox təşəkkür edirəm Mehriban xanım, əziz izləyicilər. Bugünkü verilişimizdə dəyərli Mehriban xanımla yazarımız, ictimai xadim, Mehriban vəzirlə təxminən bir saatdan artıq söhbətləşdik. Mən düşünürəm ki, söhbət bir saata sığmaz. Problemlər necə ki, bir verilişə sığmadığı kimi. Növbəti verilişlərimizdə yenə də Mehriban xanımı efirimizdə görmək diləyilə bugünkü canlı yayımı sona çatdırırıq. Çox təşəkkürlər Mehriban xanım, əziz izləyicilərimiz, sizə də təşəkkür edirəm. Sağ olun, mən təşəkkür edirəm, sağ olun. Sağ olun, var olun, Tanrı vətənimizi, Tanrı millətimizi qorusun.